mail neymiş sen? Ne yapıyor? Köbünüm sen? Yok, neyi? İndi demek istiyorsan haberin yoktu hesabatlardaki problemler. İyilen pullarını. Yok, şimdi haberim olacağım. Şufa hanım sana işte demiyor. Dediği mail ama içine başa düşmedi. Neyse, Kemal Məlim mənə tapışırmışdı ki, sənətləri özü bir-bir hamısını yoxla. Mən də baxdım, bir xeyli orada qaranlıq məqamlar tutdum. Aha, sonra? Heç nə, getdim mən də dedim Kemal Məlimə hər şeyi. Onsuz da Kemal Məlim biləcəkdi. Ortada dövriyədə o boyda pul oynayır, amma ortada pul yox. Mümkün deyil, onsuz da biləcəkdi geçdir. Görək. Hə, məsələ də gəldi deyəndə sonda Şükufa xanımdan Natiqin üstündə. En azından böyle görsendi. Sonra da məlum oldu ki, bunların hamısını düzüb boşan Tahir imiş. Yani elə çıxdı ki, gömən Şüfe xanımı satıram. Eşi boş ver de, bu iş deyə səhv dolar, düz dolar. Sən vecib alma belə şeyleri. Həm də anam uşaq deyim ki, bilir de nə var, nə yox. Şüfe xanım. Ben size bir söz demeyeyim. Hay Emir, yine bu mövzu. Emir, bilirim de. Ben bunların hamısını bilirim. Sen rahat olma.